Vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. 07 iyul 2017-ci il tarixdə Quba rayonunun Kükçalqışlar kəndi ərazisindəki Qudyalçayın üzərindəki körpünün altında yandırılmış AZ-2106 markalı avtomobilin içərisində Açmaz rayon sakinləri 1984-cü il təvəllüdlü Rəhman Işıqov və 1998-ci il təvəllüdlü Ülviyyə Məmmədovaya məxsus yanmış meyidlərin aşkar olunmuşdu. Bu vaxta qədər cinayəti törətmiş şəxsi müəyyən etmək mümkün olmamışdı. Baş Prokurorluğun İstintaq İdarəsi müəyyən etmişdir ki, Açmaz rayon sakini 1994-cü il təvəllüdlü Osman Ömərovun 06 iyul 2017-ci il tarixdən 07 iyul 2017-ci il tarixə keçən gecə Ülviyyə Məmmədova və Rəhman Işıqovla yaşadığı kəndin ərazisində görüşüb. Aralarında yaranmış mübahisənin gedişində Ülviyyə Məmmədovanı deşici alətlə vurub xəsarət yetirib və Rəhman Işıqova üzərində gəzdirdiyi bıçaqla xəsarətlər yetirib. Sonra isə cinayətin izini itirmək üçün yol nəqliyyat hadisəsi görüntüsü yaradıb. Hər ikisinin meyitlərini Rəhman Işıqova məxsus avtomobilin içərisinə qoyaraq Qudyalçayın üzərindəki körpünün altında yandırmışdı. Toplanmış sübutlar əsasında Osman Ömərov 19 May 2022-ci il tarixli cinayət məcəlləsinin müvafiq maddəsi ilə təqsirləndirilən şəxs qismində saxlanılmışdır.